Buraxılışımızın sonuncu xəbərində nəzərinizə çatdıraq. Bugün Expo 2020 Dubai Beynəlxalq Sərgi çərçivəsində Azərbaycan Turizm Həftəsinə start verilib. Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə keçirilən həftə çərçivəsində Azərbaycanın milli pavilyonunda müxtəlif tədbirlər keçiriləcək. İlk olaraq Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən Azərbaycanın agro və qastro turizm imkanları təqdim olunub. Milli pavilyondakı interaktiv elektron vasitələrdə Azərbaycanın tarixi, coğrafiyası, mədəniyyəti, müasir incəsənəti və digər mövzularda video çarxlar təqdim edilir. Eləcə də Azərbaycanın iqtisadi və sosial sahələrdə davamlı inkişafı və innovasiyalar 44 günlük vətən müharibəsi nəticəsində işğaldan azad olmuş torpaqlarımızda aparılan quruculuq işləri haqqında məlumat verilib.